Bu üçüncü dəfədir şey ki, Eminlə razılaşıram, indiyəkin belə şey olmamışdı. Bizim yığıma komandamız hər hansı bir rekorları qırır. Gəlin bizim futbolçuların maçılarını danışaq. Qaraqarayev də illər öncə Lokomotiv istirin söndüyü vaxta getməli idi. Niyə getmədi? Yenə də qayıtdı gə bura. Halbuki Mahir bura qayıdı, daha çox bu ola bilər bəlkə də. Avtobusla gəldilər, ancaq baxmağa. Və meydan partlayırdı. Bizim kimi də Azərbaycanlılar <laughs> izləmir, bra. 14 yaşı var. Bu öz pasız oynayır. Ancaq özünüz fikirləşin. Elə yer-yer meydanda. Elə belə 70 dəfə qızıl top qazan. Hə. Ni futbollu podkastı başdırırıq bu gün. Hoş gəlmisiz. Hoş gördük. Hamımız normalik. Sən necəsən? Çox yaxşiyik. Qəşəng bir dənə mövzüdür. La, risk edim. Ni futbolun mövzusu. Ni futbolun mövzusu da xoşma gəldi açığı ümumiyyətlə. Bu gün 3-cü dəfə ki, Əminlə razılaşıram. İndi heç belə şey olmamışdı. Dedi ki, bu ikonik 11-liklər var da, bu çempion olanlar. Okay. Bunlardan bir 4-5 dənəsini dedi. İndi müzakirə edək. Dedi ki, buradan kimi götürsək, bir nəfəri, komanda çökər. Okei. Okay. Məsəl üçün hələmiz bir misal çəkək. Yox, indi belə obsuz övətəyəm. Amma mənim sözü ağyıma gəldi ki, srazu da bu ilin İspaniyası çempion oldular da, özdə, hmm. yəni layiqlisin. Hə, oradan yö? kimi çıxartsan hə, çəkərsən. Burdan kimi götürsən, hə. yəni olmayacaq. Özü hə. söz hə. bir at çəkə bilərik burda da. Delafey. Hə? Ya, ya, oyunçulardan da. Yo, da? Fərq yo, fərq <laughs> yox, fərq yoxdur. Məncə Rodri məsələn. Bax Rodri götürdü çökmə. Dəməndə də fikirləşirdim. Rodri götürdüyü finalda çökmədi. Finalda o ke bir şəxsi bu İspaniyanı idarə edən məşkidir. Bəli. Yeganə Yegoman dindən oynadı. Bəlkə də İspan tarixi. İspan zubimendi. tarixində birinci dəfədir ki Aragonosu da saymaq olar əslində. Bəli. Amma yəni Delafoyente bu, bu heyətlə yəni çempion ola biləcək yeganə məşkidir bəncə. Gözlə 10-12-də de Delboskin Deliboski deyil. deyildi. Delboskin. 10 10 Delboskin hə -hə. 10-12. Yox, Delboskin, Delboskin. O on matlıq vurur da. Yox. Amma Aragonosda qısacası, Aragonosda qısacası Babelenç. Amma Aragonosda hərəsi bir kişidədir. Bir də bir dənə plus var ki, ümumiyyətlə İspaniya da mən fikir vermişəm. İspaniya Federasiyası deyək, xoşlayır ki, hansı məşini götürür? Məsələn, 12, 13, 14, 15, 16. Bu insanı bir yerdə qalxa-qalxa gedir, belə. 2000 Avro 2004-dən başladı da buna. İnyek sayəs var idi o vaxt. Heyət də yaxşı idi. İnyek sayəs gəlmişdi. Sadəcə bəhtləri gətirmədi. Onlar Portuqaliya ucdular. Yəni. Yo, Rusiya Rus ucdular. Yo. Raulun qolu. Orda Yunanıstan, Rusiya, Portuqaliya. Portuqaliya ucdladı. Yəni Portuqaliya <laughs> <laughs> Yunanıstan niyə orada idi? Rusiya ilə. 4 xalın proqsum, top fərqi cəması deyəsən var idi orada. Hə. Yunanıstan keçdi olar. Yunanıstan da Portuqaliya ödmüşdü ona görə də. Hə. Oyunyaq sayəs şans vermədilər. O srazı çıxartdılar onu. Özü Fernando Torosun ilk turniri idi golda vurmuşdu. Hə, yani, gətirdilər. Yergenovskiy fərinə tərəfsə də o gətirmişdi. Çünki ondan bir yerdə alt yapıdan deyə qalxmışdı. İ, daha sonra Fedalibovski zətnə dəlafonta həmin təmanda, dəlafonta şans verdilər ki, heç kim tanımırdı onu. Belə baxanda böyük bir futbol kütləsi. İspanlar da Fransa udurdular da. Qarda, hə, fransızlar. Fransa uddu. Və Fransa 3-0 mal idi. 3-1, 4-1, 3-1, hə. Özə 1-0 udurdular sonra Berizat vurdu o da. Hə, viera vurdu isidan.

Ha, Del Bosque Udman da, yəni bunu Barcelona futbolçuları qəttdilər, Dünya Çempionatına. Del Bosque Euro Çempionatını televiziyada onlayn qoşulur. Nə, prosta <laughs> onlayn qoşulur. Del Bosque-yə mənca heç nə dəyişmədi. Bu da onun öz xüsusiyyəti idi, yəni. Qarış, dəymədi. Bə. Xavi Busquets-in Nesta var, Xabi Alonso var, Fabregas var. Əzələlər e, bilirələr. Taktik, yox. <gülüyor> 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 taktik <maktik> yox. Taktik, taktik yox. Pepin Barcelonas. Bir nəfəri götürsən çökər. Bir nəfər götürsən. Ay, Aydı, aydın məsələdir. Inyə Xavi. Xavi Niesto, Niesto. İñestova. Hətta Messi yox iñest. O yox idi. Messi, Messi-yə Messi, Messi görə rezultativlik oldu. Həm, amma taktikanı dərk etməyə iñest dükmürdü. Taktikanı götürsən məsələn, prosi deyirəm də, baxsaq, həmin mövsümlərdə harda ki, İñest də və ya xavi yox idi, amma Messi var idi. Bəlkə də Barcelona udmurdu də fəiz nisbətində. Amma hər ikisi olmurlar də, vəpsidir çox az bu şeylər var idi. Qardaşlar, niyə uzağa gedirik? Gəlin bir də xırda, bir də müqayisə eləyək də. 2012 və 2010-cu ilin çempionatlarında Barselona da 7 nəfər oyunçu oynayırdı. Millidə Messi yox idi təbii ki, olar çempion olmalı. Yəni, yəni o fərq eləmir. Daha başqa. Amma Arjantinada Messi var idi. Arjantinada Messi var idi. idi. İndi deyincəm, yenə deyincəm, bu statistik olaraq deyirəm. İndi yenə azadəcə yazaq ki Messi Haterə gəldi, amma bir dənə söz deyim də. De. 2010-cu ildə adam var idi. Qrupunda e, saya bilərəm. İndi ki Yunanıstan, Nigeriya, Cənubi Cənubi deyirsən də? Onun. onun. Yunanıstan e, həm he. İl Balandor almışdı həm də. Yunanıstan e, e, Şimal Cənubi Koreya, Nigeriya yes. oynamışdılar. Qruptan çıxanda oynadıqları on yaddımda deyil. Sözdə Almaniyadır. Oyunda 18-ci Meksika, Meksika olub. Meksikalılar ha, bildimmi? Bildim, bildim. bildim. Evet. Hə. Carlos Tevez, Meksika 2016 idi. Carlos <laughs> Tevez vurdu ha. Bu yanda Kesel qapıcı var da Meksikanın ha. 1-0 orada oldu bunlar. Ha. Messi 5 oyunun 5ində də de 90 dəqiqə meydanda olub. 0 gol, 2 asist. 2004-də o rej eləmiş. 2010-da. 2004-də. Amma şey, Ballon d'Or almışdı da ha. 2004-də o rej. 14-də də İrana gol vurmuşdu. 90 dəqiqə. Də. Finala də kimi də çıxmışdılar da. Finala kimi çıxmağı Angel Dimari eləmişdi İsveçiyənin oyununda. Yeganə oyundu ki, baxıram ki, o İsveçiya oyun çıxardı. Yəni Bu ne İsviçre'de bu günkü. Ben niye Barcelona'da Inestad'da? Yani çünkü Pep Guardiola'nın <laughs> öz interview'su var ki. Yani biz Messi uğraklara danışıyoruz da. Pep'in öz interview'su var ki. Pep diyor ki ben Barselona məşhisi olanda 3-4 oyun da albadal biz uzdurduz. Bütün deyəsən yoldaşlıq onlar deyəsən uzdudular, sonra gəldilər deyəsən səf eləmiş Almeria uzdudular birinci oyunun. Belə bir şey vardı. Xal yığa bilmədilər. Və Iniesta ən sakit futbolçu idi. Heç vaxt danışmırdı ümiyyətlər. Yəni danışmağı yox idi bu insan. Həmişə prosta qula asırdı. Və 3-4 oyundan sonra oca mən dedim ki, mən getməliyəm də burda. Birdən qapımı kimsə döyür. Burda açıram görəm Iniesta. Deyir məşçi davam elə. Oppa, bu da. Qəşəng. Просто я bir dəən sözdür, davamı ilə yəyi çıxdı getdi deyir. Dədəm, aya Iniestə dinlədəsə, yəni hmm. dil çıxartdısa, Iniestə mə nəsə düz eləyirlər yeah. də mə. <laughs> Something wrong. Aga sözə gəlmək. Aga sözə mümkündür. Deməli Iniestə, mə ona görə məs fikirləşirəm ki, Iniestə Iniestə is ya yani, Xavi nisə dəyişmə olardı, mə Iniestə. Mən Iniestəni 4 mövqeydə oynatdıb. Bilim, mə mə bütün ev ki oyunun dispeseri Tor elə bil gör, torun ortasında Xavi də ona görə daşı biz bizim da, yığmaya da, da, şey bizim, bizim yığmaya milli futbollu podkastı ni futbollu futbol naraz bax lazımdır. Yəni bizim yığma komandamız hansı ki bütün rekordları qırır. Və orada kimi çıxartsan nə o alar. Stop. Nə vaxt olacaq heç bilinmir. Yoxsa indi sən nə demək istəsən, yəni bizdən kimi götürsən Slovakiya o da bilərir, yoxsa nədir? Yo. <laughs> hə. Prosta danışaq. Yani, kimi əlavə etsən yenə də ucuz olardı. Yəni onda məsələ hansi millimizə Messi əlavə etsəm zallar yenə. Fərat, mən bilmirəm də. Yəni nə bilmirəm? <laughs> mən də Qanışdım. Çox məyus oldum açığı. Bir ara başımı buraxmışdım konkret. Sonra bu son illər yenə də başlama baxmağa. Yenə də görürəm ki, yəni köhnə hamam kimi xəstəlik var idi. Razbadi isminlə 100 il. Həmişə həmişə söhbətlər. Bax, qardaşlar, mən çatməyə yəni bilmirəm nədir. Va indi bayaq baxırıq. Özbəkistan Dünya çempionatında gedə biləcəyi vəziyyətdədir. Qrupda 4 oyun, 10 xalları var. İrandan 1-ci, 2-ci yeri bölüşdürdülər. Yəni bu bizim Özbəkistan həmişə Azərbaycan məğlubiyyəti onda kimi Özbəkistan yoldaşlıq oyunlarıdır ki, qəfil biraz çıxdı. Qəfil öz qayıtdı. Yəni o vaxta 5-1 zədə düzmüşdü. Yox, biz 2 dəfə 1-0, 1-0, 2-1-lə yadımda atdım, hə. 5-1 dəfə düzmüşdü, ola sən də. Yoxdur, sən statistikə görsəsən. TexT üçün yirma milli yirma komanda var ki, biz onlardan pasiv əsas götürdük. Mən baxdım. O Samardiyə. O şu qələbə qazandı. 15 oyundan sonra bir dənə gol vurdu, o da bizə burada 5. 5. <laughs> Yalnız Samardiyə hətta bizə gol vurdu. Yəni də Azərbaycan mən gördüyüm vaxtı xal e, lazım idi, görə Özbekistanı 1-0 dəb gəlir ki, bir bir elçi, şeydi, indi, he, pabraskı, şey idi, xal lazımdı. Amma indi Pavratski. Pavratski Özbekistançıya Və mən mən Özbekistanın millisində 2 dəfə, bir də Avropada oynayıram. Yani. Bir də sual verim. Ba 30 ildir də biz, bizim yuma komanda oynayır. 94-dən deyək də de biz FIFA hmm. qəbul edib də 30 da jubili. Ba 30 il ərzində bütün milli yuma komandalar götürsən, hər bir milli komanda belə deyim, normal futbol oynaya bilən komandalar deyirəm, demirəm futbol özdə. Futbol ölkə keçmiş poxtsayit məkanı ölkədir. Dilçəliş var deyirəm. Dilçəliş var və hərəninin bir sikli var idi ki, harda ki çox yaxın idi. Estoniyanın 2012-də yaxın şeyləri vardı qrupda da nə bir az qalıq stiklərdə hətta stiklərdə də oynadı hmm. boşna yazada uddublar estoniya həmenənsə hansı ki biz indi bəyənirik ya estoniya da uddu Latviya Avropa çempionatı <laughs> <laughs> Litva da vaxtı Almaniya ilə səfərlə bir-bir zəd oynayırdı normal bir 3-cü 2-ci yerlərə çıxırdı ən zəyfi Litva da Litva zəyfi deyəndə ki o da o Litva da bizdə yaxşı Litvana oyunçuları seriyada var Bəli Litvan çox seriyada var, var. De var Sampo da oynayır Almaniyada var ala nə bilm 1000 nə yerdə var o şeyləri Karçi Marskazat kimi qapçı var indi boşdur demək istəyirəm ki bunlar okeydir bizdən yuxarıdır. Dursan demirəm, o bırsız qonşularını da deyirəm. Və Qazaxstan oyunçusu məsələn Zaynutdinov hmm. bir dəqiqə məsələn 5 taxta zində. Bizim bu dəqiqə ona yaxın hansı bir oyunçumuz da yoxdur. Deyək ki, ha, hə, Mahir Əbrəli oynayır, hardan yürü, yürü, baxırsan, nə bilm ikinci bonusdan ikinci onluğundadır məsələn hmm. deyirəm. Və 30 il ərzində bizim 96-cı ildə bizim ilk ev oyunumuz idi ki, biz İsveçlə 2-0, Vüdad Ərəzov hmm. qol vurdu. Düküfsonda bizim 30 il keçdi. Hələ də yaddaşda qalan İsveçrə biz yaddımızdadı bu qəlibə. Çünki indi İsveçnə Slovaçkiyə. İsveç 33-0. Başqa Slovaçkiyə gəlir. O da 2-1 də olub. Başqa. Nörisk belədir. Belçika 0-0 burda. Brownovskoye dvizheniye də bizdə. Bizdə yüksəliş yoxdur. Bizdə yəni Brownovskoye. Brownovskoye bizdə yəni Bilmir bu hiperboladır, bu paraboladır. Yəni necə gedir yürüüş. Yəni bilmirəm futbol aşağı gedir, futbol yuxarı gedir. Futbolda pul var. Futbolda pullanda yüksəliş olmalıdır. Yəni Ərəblər bir dənə klub götürürlər, lüboy yerə. Qətər gedir. Baxın, qədər normal oynayır. Səudiyyə Ərəbistanıdır. Sabah biz Səudiyyə Ərəbistanla oynasa, Səudiyyə Ərəbistanla biz Azər əhterin pulu o qədər də çoxdur ki onlar məsələn öz Aspar Akademiyası var, var hansı var, ki var, öz var. gənc oyunçular Akram Afif Nəbi Ali Alməyazın indi bu dəqiqə Qətər gə, yirmasının ən əsas oyunçularıdır onlar tam olaraq ni futbol uşaq vaxtı bəli uşaq vaxtından biz deyirik ki, Saudiy Arabistanı futbol üçün. Amma Saudiy Arabistan 94-cü Dünya Çempionatında əvvəllər başda oyun göstərdi. Hə, Amma Qatar ni futbolu. Qat -qat. qat -qat futbol. Qatar ni futbolu. <laughs> Amma bu dəqiqə Qatar bizdən qat-qat yaxşıdır. Qat-qat da qabaqdadır. Meydançalardan tutmuş, onzanın qoluna professional gəlir. Mən pulu qoyuram qurağa. Mən təmiz pulu qoyuram qurağa. SR-dən dağılandan sonra ki belədir yığıma bir də nə Tacikistandə yoxdur. Ata sizdə yox. Tacisə o 17 dünya çempionatında neçə dəfə çıxış edir artıq. Yəni yani, milliləsin bizlə oynasa. Şeylərdə o şey gənc e, e, vaxtlardan. Onların yığımaları gedir öz öz Azərcə çevrə lokal yoxdur. E? Dünya çempionatına çıxırlar. Özbəkistan? Türükmenistan. Bir yani, də Türkmənistanla bir az şey edə bilərik. Bir də dirəşmə olar. Ya, Türkmənistan, yəni Qırğızstan? Bura Yo, Qırğızstan yoxdur. Türkmənistan da şey. Bu bir ölkə olaraq Türkmənistan. Yuxarı çıx ölkəyə. Biz özümüzü Türk düzdü. Türkmənistanla düzdür, futbol ölkəsi olaraq. Türkmənistan futbol ölkəsi olaraq. Qitə çempionatına çıxıb ilk dəfə keçən Azər çempionatında ilk dəfə vəsiqə qazanmış Türkmənistan. Qırğızstan da düşüb, Tacikstan da düşüb. Hə, Tacikstan 4-1-ə qədər oynamışdı. Axırıncı finalist şeyə uçmuşdu. Qətərə çempion ucdurlar. Mən Tacikstan yaddan. Bunlar uje proqressiya. Ona görə də de dəlil olmuşdur. Ola bilər, bu nə də ola. Özü də axı onların nə bilim oyunçuları deyək ortaba tacik oyunçuları deyə də. Baxsan Balqanistan çempionatında var, məsələn, başqa çempionatda var. Aslında. Ruslan Binqazov var, Slaviya Praqada oynayırdı, o Türkmənistan kapitanı idi. Belə oyunçular var olar. Bizdə niyə yoxdur bak, söhbəti var. Mənim baya. bir teoremim var. Mən heç kəsin indi düzdür biz kiminsə maaşlarını danışa bilərik ki, Avropada çətdi. Gəlin bizim futbolçuların maaşlarını danışaq. Nə olsun biz vətəndaşıq, həm vətəndaşıqdır. Amma Azərbaycanlı futbolçu Azərbaycanın liqasında ə maksimum maaşı 5000 olmalıdı. Orta yaxşıda. statistik Azərbaycandan daha yuxarı niyə gəlir? Milli komandanın oyunçusu. Milli niyə görə? Milli hə, iman, niyə görə? Bax, ə, bu sirr deyil də, yəni onunsa stadionuna adam gəlmir. Yəni bir il ərzində, bir sikl ərzində maksimum 4 dənə oyunda stadion dolar-dolar. Və. Deməli pul yoxdur. Mən istəyirəm dünən ki, Slovakiya oyununda meydanda adam yox idi. Hə. Milli Azərbaycan mətribonlar artıq deyəmi? Bax Ə, pul gəlmir stadyondan. Deməli qazanc yoxdur, 0. Forva satış məhsulu yoxdur, 0dur. Saytlar işləmir. Media yoxdur. Media yoxdur. Pulu ancaq dövlət verir. Əli. Yəni dövlətin əlində lokal sponsorlar. Lokalni sponsorlar filan, nəvinsə sponsor olsa hə, amma o, o futbolçu, futbolçuları dolandırmaq üçün o qədər sponsor vəsait ayıra bilməz. Digər e, çıxış yolu Avro kuboklardakı, Qarabağ da, deyir, o da Qarabağ. E, hə? Qarabağa misal üçün başa düşürük ki, Azersun Holdingdir. Tamam avrə klub gənləri var, pul qazanır, filan zət ora var. Amma o biri klubların hamısı mən elə futbolçular tanımışam, yəni tanışlar da, yəni bir-ikidən zəmində oturub-oturur. Yəni ortası statistik Azərbaycanın 5 qatını alırdılar. Belki 3, 5, 6. Yəni bu insan heç vaxt meydan çıxmayıb bura. Yəni meydan çıxmayıb bu insan, amma 5 qatını alır. Və bu, bu burdan başlamaq lazımdır. Gürcistanlı futbolçusu Mamardashvili, okey, bu Valensiya təklif elədi ona. Amma bu 14 yaşında skautlarına baxıb onu aparıblar. Çünki Gürcistanlı futbolçu ÖS çempionatında 400-500 min pul alır qardaş. Ona görə o futbol oynamaq istəyir. O gedir başqa ölkəyə. Bizim mentalitet budur da qardaş bizdə. Biz burada otururuq. Dirsən ki, mən 10000 pul alıram. Mən niyə gedim? Əziyyətə salım özümü. Nansidə, Zamində oturum. Mən Mahiri ona görə dəstəkləyirəm həmişə. Yenə də qayıtmir bura. Halbuki Mahir bura qayıdıb daha çox bu ola bilər bəlkə də. Amma qayıtmir. Çox halda Mahiri qınayır bu məndə. Oyunu bəlkə ola bilərsən mənim xoşma gəlməyim. Kimisə xoşma gəlmir. Amma professionalizm barəsində prafessiyonluq o topdur. Hey, insan istəyir ki, başqa şeylərdə özünü sınasın da. Nürbergi, Odu, Budu, Legia, Dinamo Zagreb bütün futbolçular belə eləməlidir. Bax, niyə görə qayıtdı? Qurban Qurbanovun oğlu. Mən bunu çatmadım. Niyə qayıtdı? Azərbaycan çempionatın bombasıdır. Çünki, çünki məncə o istəmədi ki, orada bir az da qalsın. Niyə? O Egehardandır, брат. Bax bu yaxınlarda Nobil adında bir e, podkaster var, həm də jurnalistdir. Bir Rusiyadan, ya уже adyadən çıxdı, bir rus futbolçu var, ondan intervyu götürdü. Deyir ki, "Sabah sənə, sən Zenta keçsən, Zenti keçəndən sonra sən heç bir Avropalı klub ala bilməzsən. Çünki sənin açıq topluğun çox böyüdü. Yəni çox böy pullar vermir, amma sən o də o səbəbdə futbolçu değilsən. Məsəl üçün sabah sənə gələr Girona təklif elədi. Girona bir bir illik klubdur da, indi e, növbəti sezonunda relegation haqqında oynayacaqlardı." Deyək ki, olsun. Düy ki, mən niyə gedim İspaniya da şey o biri. Yani. Mən baya, baya. burada çempionluq. Yəni SNQ endə bülkələrin təfəkkürü budur da yeah, bura. Yox, deyil axı. Bax, gözünsa belə deyil axı. Bax, pul pulu olan söhbətdir bu. Bu ego söhbətdir. Gürcüstan Ukrayna ilə çıxmaq şərtiylə qanlarda hamısı odur da mən burada oynayım şeydə, Qaraqabaxın zəmində oturum, amma oyunum çempionluğa. Nəyə ki gedim oyunum Vilniusun asquna. Gürcüstanı bizim gələr pul olsa, sən əmin edirəm ki, bəlkə də onlarda da belə şey olacaq. Mən də onu dinləndim, ona gedirəm, pul yoxdur. Ukraynada futbolunda elə də pul yoxdur. 2 dənə bomba klub var Ukraynada. Amma həmişə var idi, ola. Həmişə var idi. Ola, Basta həmişə. Amma onlarda da pul var idi. Hə, Dinamo Şaxterdə. Şaxter də əhəmiyyətlə Ukraynalı çox az idi həmişə. Bilirəm də buradadır. Ancaq Braziliya var. Bax, ola həmişə pulu var. Braqə Şaxter oyununda meydanda 14 dənə buradadır. Amma Metalistdə oynaya biləndə, falan, Donya fikirləşir ki, mən Dinamo Kievə niyə keçim, əgər mənə məsəl üçün Bormut təklif eləyirsə. O qədər də Gedirdi, Ay, bir bir... Ziyade, Brug, yani, Ay, ziyade, o qara plaka gəldə Cividiya da oynuyurdu. Yaxşı. Ya çoxsa Brüggə, Benfica, Arsenal kimi klublarda oynayıb. Yaxşı, bir də sual verim də. İndi bizim oyunçulara təklif var bizimkilərə getməyin? Var 100%. 100%. Milyonlarla. Ha, Elvin Zəfərlülin haqqında məsələn deyirlər. Ən azından Türkiyə klubları maraqlana, Rusiya klubları. Qaraqarayev də illər öncə Lokomotiv istirin sömdü vaxtında. Niyə getmədi? Məsələn, üstəmadı da. Getmədi, bu mərcəbəsə oldu, bra. Sənə məsələn, nəsa problem oldu, sən başqadasan da gəlsən bundan arı sonra danışsan. Yəni oradan burdandansa də regulovka versiyadan çək. Orda Moskvada, məsələn, Rusiyada heç kim səni tanımaz, sən də heç kim tanımırsan. Özün susub yerə vəsən 0-dan. Çətindir də. Yəni sən burada deyək də, alırsan 20.000, ora gəlsən 25.000-ə. Hə yani 5.000 e görə cəmi premiumlı otaqda konfor zəmanət dəyişmək istəmirisən də. Yəni istəmir. Mən onu soruşuram ki Bizimlərə təklif var yoxsa yoxdur? Yox, var, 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 100%. Var. Elvin Cəfərlilə birinin təklifi var. 100% var. Adı dünən oxudum mətbuatda ki, hansısa İtaliya klubu add demirlər. Hı -hı. İtaliya klubundan başqa Anderlecht sididir keçən ilə oynamağa. Məsələn, məsələn, götürək Spal indi bizim futbolçuya təklifləsə, o nə vaxtsa Spala gedər? Yox. Yox. Heç kəs getməz. Bəs mən tapıram, mən gedərəm tapıram. Yox, indi. Bəs elə sərədə. Bəs elə olsun. Yox, heç. Məsələn də burada. Oradan qalxmağa daha tez olur, nəinki bizim çempionatdan bura. İtaliya CC-sindən də belə sən qalxa bilərsən. Itali Çünki İtaliya hər il CC-ləri izləyir. Bizim <laughs> çempionatı heç bizim çempionat Azərbaycanlılar izləmir, b라d. Hə, skaut yoxdur ya e, bura, çempionata skaut gəlmir, b라d. Çünki bizim çempionata başqa çempionatlara baxsan, bu da bu polşa çempionatında götürəydi. Yəni inanmıram, bizim çempionatdan yəni b라d belə Qarabağ Çok sübut edir ki, çoxdur yuxarıda. Bizim Qarabağımız məsəl üçün var da. Post çempionatı da, post çempionatda. Maraq var ən azından öz o heç onu onu de, də on demirəm onu ikincisi də Almaniya mən onu gətirmirəm buradakı mən deyirəm ki də e, busa Bolqar çempionatı Rumun çempionatı Poş çempionatı falan orada bombardir olan şəxslər 40-45 dənə qol vurur bizim bombardirlər Lewandowski 40 qol vurmuşdu Lewandowski oldu bura bu çempionatda yoxdu o çempionatda il ərzində 40 qol vurmuşdu keçmiş keçəndə orada bura 40 olmaz vurmuşdu vurmuşdu yox şeydə yox nə 40 demirəm də yəni çox qol vurur olmuştu, oldu, <curs> da bəlkə 30 olsun bizimkilər 15 dənə qol vurub bombardir olurlar bura Yəni bu çempionatda 15 deyil. Hamısı xaricidir bizdə. Mahir topanlığı. Nə bu dəqiqə yazır bu çempionat? Mahir neçə gol vurmuşdu? Ən pis arası sezonda. Yox, 22 vurmuşdu Şeyda ilə o mövsümdə hə. Amma Şeyda Azərbaycan çempionatı 22 golu azdır bura. Oyun sayı az. Az. Yox, 10 azdır. Üçdə üç dəfə oyun oynanmır o. Nə də oyun. Nə sı oyun oynadılar? 36 oyun oynamırlar bura. Harda bizimcə? 36 oyun. Hazır bu. Sən Keçlərindən çıxırsanssa, yəni uşu sən, sən Qarabağın oyunçusu olaraq artıq başqa səviyyədəsən. Baxmaq istəyirəm. Heç kəs xəttə deməsin. Keçlərində kimi bizimsə o mədəsinə fakt var, faktı buradadır. Sən bizim, bizim çempionatda bax, 1 2 3. Bax, Mickels 1-ci, 8-ci dəqiqə ondan bir yerdə. Safranko, Utsek, Volkov, Laruche, Leandro na Silva. 2 qolla 9-cu yeri E, bölür e, Namiq Ələskərovla Orxan Əliyev. İkinci tam yoxdur bura qovur. Amma birinci yerdə olan Mikiz 5 topdur cəmi. Yəni az gol vururlar ümumiyyətlə. Keçən mövsümə baxaq yaxşı. Hə. Keçən mövsümə bombardier olub bizdə deməli hə, Juninho. Hə. 20 top. İkinci Arslan Ramanyom, Ramanyom siz hansı ölkən təfsirçisidir? Monacoaskar. Monacoqaskar. Gəşə. 3-cü yerdə Nurlan Nərvən Axundzadə idi. 12 top. Yaxşı bu. Nə qədər top? 12 daha keçədə 22-23 mövsümü burada oç çox idi. Bax burada ilk hücüllüy Azərbaycan futbolçusuydu. 22 Şeydav, 21 Qurbanlı, 17 Məhmudov. Juniorlar yox idi də. Junior gəlməmişdə. Bax bir də nə dağ arxaya gedə 21-22 mövsümünün top skoru Kade Borges 12 top cəmi hmm, mövsüm hmm. boyu. Və Azərbaycanlı bayrağı altında çıxış edən Azobic də 11 topla ikinci yerdə idi. Ya yəni, həmişə fikirləşirdim, məsələn biz uşaqlarla spor oynayanda, danışanda dedi ki, mən də uşaq olmuşam, siz də uşaq olmuşam. Həm fun fun futbol oynuyurduq da təyin. Bir axırda yer yoxdur, bir də. Gecə gündüz futbol. Yox, ay, ay sağ, gecə gündüz futbol oynayan millət. Mən fikirləşirdim ki, prosta problem sistemdədir. Aqazsı biz futbolu prosta oynayırıq. Doğru. Biz bu bunu başa düşmürük. Biz o bax bax dünən mən futbol oynadım özüm. Bax bir də e, bir də tərəf. Baxmır onu da qaçmaq üçün gəlirəm. Bir də uşaq gəldi. Eee 14 yaşlı uşaq. Uşaq da deyəndə görsən ki, futbolla və məşğuldur, maraqlanır, Qarabağun formasını gəlib. Bax uşaq topu götürürdü. Çalışdı hamının özü keçsin. Özü qovursa, ret, ret ki pas verirdi. Sonra mən deyirəm ki, ay qardaş belə oynamaq olmaz. Sən pas niyə vermirsən? Belə elə. Belə alınmadı da bağışla. Mən sonra da deyirəm ki, pis oynadı da bu. Yox, yaxşı oynadı. Öz yaşına yaxşıdır deyirəm. Nə öz yaşına deyirəm? 14 yaşı var. Bu oca passsız oynayır. Ancaq özün fikirləşin. O özü futbolun ən qlavny kriteriyarına uyğun. Babası səbət ondan gedir də. Mən nə bilirəm ikinci moment stadionlar şöbəti okey stadion şöbəti stadion doldurmaq məqsəd o başqa söhbətdir yəni lokal klublar yoxdur deyə stadion doldurmaq çətindi çünki keşlərini yaradılar amma keşlərdən keşlərdə yaşayan bir nəfər orada qaqaş oynamır ki desək ki qohum əhrəba yığılışlı stadiona getsin ki bu qaqaşı baxmaq üçün birinci moment Bakıdan çıxatmaq olmaz. Hə, Bakıdan çıxmaq olmaz. Səxərlərlərə yani. göndərsən, məsələn, Tovuzda, Pastayanda qarşılaşır. Sumqayıtda da bolma yaxşıdır. Lənkəranda olsa, İmishli də olsa, indi birinci dəsə vaxtda, ikinci dəsə vaxtda, ikinci dəsə o, birinci dəsə o liqada. Orda baxırsan, adam çox olur. Ağda, Şəkir, İmishli, nə bilmirəm. Meydan çox olur orda. Basavaqdır orda Pastayanda. Amma o belə komandalar çıxsa, səndə solda out olacaq həmişə. Çünki məsələn Qarabağ gəlir, Qarabağ gedir oyunun Ayaxsın, Resqe gəlir İmishliyə. Qarşı camaat gəlir. Dolayı lazımdır ki, başdan çıxara. Səbəbdən söyləyirəm, 2008-2009-cu illərdə Xəzərlənkaran ev oyunları olanda, Masaldan, Lənkərondan, Astaradandan, e, Dəlikəndən avtobuslarla cəmaət gəldi və bunu mən özüm görmüşəm, bu şahid ayrıca. olmuşam. Kim e, nə qədər adam bölgə, ətraf ayrıca rayonlardan avtobusla gəldir Lənkərana. Və meydan partidir. Həmin vaxt meydan partidir. Amma bütün komandalar Bakıda olanda hamı düşünür ki, hamı düşünür ki, biz A u düzürdü niyə gedim. A sən futbola udmaq uduzmaq görə baxırsan, sən futbola başım. baxmırsan qardaşım. Futbol qələbə qazanmaq uduzmaqdan ibarət deyil. Futbol fəlsəfədir. Şahmatda Vishvanathan Anand bir dəfə udur, nə bir dəfə udur. Amma o, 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 o oyunu bütün dünya izləyir də. Onsuz da biləndə kim udur, kimsə uduzmalı, kimsə uduzmalı, başqa yolu yoxdur. Maksimum necə var. Bu bizim futbolçuları götürürəm niyə görə mən deyirəm ki, ni futbol ne var? Məsə Abbas ad ne familiyası Qarabağ Tovyan. Hüseynov. Abbassin. Qəpi kapital olmuşdu, deyilmi? Ha, Abbas Hüseynov bax, neçəncə axırıncı oyun hansı idi ki, o şeydən çıxmışdı. Əsas heyətdə çıxmışdı Qarabağ Avropa oyunlarında. Yox Hüseynov, bəzən. Yox, Məlmədən qabaq, Məlmədə görmüşəndə. Yox, çoxdan da. Ayısı. Məsən, nə bilim, belə ki 5 il ərzində birinci dəfə çıxırsan. Yox, yox, 5 il ərzində yox. O e Hala, ki, da, 4 -4 Şimdi 2 mövsüm öncə konfrans, Bazelən Karatdən 90-da dəli Karatova. Həmin 3-90. Yo, prosa, o e, bir dənə baba tramvay almışdı, ondan sonra qopmuşdu. Okay. Amma belə asan da idi. Gəldi bir şeyə. Yəni oynayırdı, oyun, oyun gedirdi. Yəni Abbas yəni elə yer-yer meydanda. Elə bir 70 dənə qızıl top qazanıb. Yəni Cəfər Quliyev mənim niyə xoşuma gəlir bura. Bu insan indi hardası çox biraz nervnə olur, hardası qırmızı ala biləcəz. Amma bu insan acdır, canını verir, bırat meydanda. Bir balaca IQ, futbol IQ səviyyəsini artırsa Cəfər Quliyev çox əla oyunçu ola bilər. E, belə davam eləsə. Amma ki, də, belədir, mən başa vururam ki, bu gəy xarakteri belədir, bilmirəm. Yəni futbolda belə yərir ki, elə bilimsən, Qarabağ da ora 70 dənə qolu var bunun da sezonda. Nə bilərəm, 3 dənə qızıl top veriblər buna və nə bilərəm, belə də He futbolçu kimin yeri mi meydanda? Elə bilimsəncə olur, biz uşaqlıq idi, uşaq idi. Bizdə böyük yaşda böyük bir iki nəfər gəlirdi oynunurdu. Bizlər bilimsəncə deyirlər. Qara qaldı. Şahxsızsız. Ya mən bu vaybu aldım Abbasdan. Bəzi futbolçuların çoxusunda da o şey var. Bilmirəm niyə. Məncə buna görə ki, mara söhbətidir. Bax bizim futbolçulara bax da. Azərbaycan futbolçulara. Məsələn, sən Almaniyada, Almaniya olsun, bilmirəm İtaliya olsun, Fergana verdəsən, kapitanssan və yaxud sən Azərbaycan futbolçusunsan, Məsələn, keçən il məsələn, Neftçi oynayır Sabahla axırıncı dəqiqələrdə. Okay. Sabah gol vurur. Sabahın hansısa nigeriyalı oyunçuları gedir Neftçi azərkeçlərə pis-pis şeylər göstərir. Azərbaycan futbolçusu və xıl kapitan Əmin Məhmudov deyək də, heç nə demir. Gəlir Diego Valdez, Paraqvaylı, əlbəyəh olur o həvə nigeralı deyir ki, sən mənim azərkeçməyə nə şey eləyirsən? Latin Amerikadan gəlirdə. Yəni bilir də bu nədir də. Bizim futbolçular heç nə eləmir. Çünki burada şey yoxdur. Gedim tribunadan üzr istəyim ki, a belə az zə... Neftçinin azərkeşləri normal azərkeşlərdir də, yəni. Sən pasla gəlirlər, sizlə bir yerdədirlər. Sən Milanın kapitansası, sən başa düşürsən, dərk edə bilməlisən bu haldan ki, bu nədir? Amma siz yadınızda Sampdoria bir dəfə düşmüşdü şey, e, seriyaya bayət düşmüşdü. Anjolo Palombo var idi, Venezia ilə belə. Ağlayırdı, doğrudur, tribuna qarşısında ki, üzr istəyir, belə üzr istəyirdi ki, ağlayırdı ki, ay biz düşdük aşağı. Gəlin, hə. Və Milan futbolçuları çempionluqdan sonra azarkeşlər belə bilir, qulaq asırdılar. Oturublar 15 dəfə millioner oturub, Hansısa Qaqaşa qulaq asırla, Qaqaş tanışdır. Hə, özün alma. O bir sən nə idi? O orada, orada. Onu keçən həftələrdən birinə demişdim. Məsələ odur ki, o Milan ə, indiki prezidentliyi ki, bizdə Amerikada, o Amerikalı İtalyandır. Bizdə Amerikada klublar şəxslərin propertisidir. Yes. Amma İtaliyada futbol ya'ni sahibkarın propertisidir, azarkeşin propertisidir. Əmlakdır. Pis niyə görə belə üzr isteyirlər, hmm. şeylər. Çünki bilirlər ki, bu sabah bu ultras Elə bil baykot edəcək, stadiona gəlməcək Pum, və pul, pul, pul qazanabilməyəcək. Hə. Yenə şəbət puldan gedir. Prosta İtaliyada dövlət maliyyələşdirilmiş klubları. Milan öz shotla yaşayır. Amma bizim klubları mən həmişə demişəm ki, bu dövlət qayğısı futbola lazım deyil. O dəymir də, dəymir. Nə qədər pul onlar vermək ola? Görsə heç də alınmır, dəymir o. Və verməyin də o qayğını. Qoy özləri qoy olmasın klub futbol. Hə, belə futbolda olmasın. Ocaq olacaq, olacaq, hə. ya, olacaq. Ocaq olacaq. Hə? O qədər hə. yatırımı var, məsələn baxırsan u 17 gedir təlim məş toplantısına 14 gün getdi türk əməsə 19 gedir 20 gün nə bilim gedirlər İspaniya məsələn sonra Avstriya gedirlər, gedirlər belə yerlərə baxırsan ki təlim məş toplantısıdır da yəni paxtadan da bunlar funksionaldır, treyningidir, oldu budur gedir indi 17 ümumiyyətlə statistikən götürüblər apreldən bu yana kimi bütün yaş kateqoriyalarını götürdülər 45 yada 46 oyun keçir bizim bütün komandalarımız 42 də məğlubiyyət var yadı 43 məğlubiyyət. Yəni 17, 17 Türkmənistanı uddu. Qırğızstan, yəni şeydə Hı -hı. friendly game idi da. Qırğızstanı. Nə bilər o gün Belarus 19-u, bizim 19-u 6-1 udub və bizim 19-un məqsədi ki, bizlə Belarusun fiziki şeyləri, yəni vəziyyəti bu dəqiqə yerlə göy kədər yəni fərqimiz var. Niyə? Üstəlik bu akademiya. Belarus heç kimlə də oynamır. E, öz evində də oynayır. Qardaşım, U14-də Hansı futbolçuları dəvət evet, edirlər? Bizdə akademiyalar yoxdur? Var, var, necə yoxdur? 3-4 təhsil. Sabahın, Neftçinin, Qarağəvinin akademiyaları da var. Hə. Hə. 3 dənə. E, orada 3 dənə var. Yox, var, hə, hər klubun akademiyası var. Bu ən yaxşı işləyənləri səndirəm, yəni Neftçi ilə Sabahdır da deyirlər. Hansı ki, əksər oyunçular oradan gəlib çıxır. Amma var, yəni hər klubda indi bir dəqiqə var. Yerdə Mətla Herr Club, orada mandatər idi də deyək də. Bu 9.30, 10.00, 11.00. Mən həmçi pul söhbət edirəm də bir nədə. Bu yaxud idi deyiləm, amma ondan pul söhbət edirəm. Parxos. Parxos. Şəhər hamı hamı bilir ki məyə oldu. Mən də İsrail-Lixtenstein oyunu, deyək ki, xəçə o çıxsa fərqə. Avans. Luxembourg. Söhbət ondan ki, bir-iki gəna insanlar var ki, onlara pul vermək lazımdır futbolda, əgər futbol yaxşı təməli qoymasın uşaq məşhləri. Uşaq məşhlərin pul vermək lazımdır ki, normal in yetişdirsinlər kimiisə. Gətirmədilər specialistləri, məsələn necə Qatar elədi, bütün şeyləri Lamazchanın gətirdiyi, Ayaqstan gətirdiyi, Chelsea-dən gətirdiyi getlə qoydular. Bax belə öyrətsinlər bizimkiləri, bizimkilərə normalin pul versinlər. Amma mən inanmıram bizim uşaq məşhlərimiz. Yəni onlar da müəllim kimi yəqin gətirdilər də. Yəni müəllimin maaşını alacaq ki də, yəni o da. Peşərsiz sevməlidir bu insan. Peşərsiz puldu da buradı. Baş üstərinə pul versin. Bizimkilər yəzma kiməcə dolmalı da? Vaxt-vaxt olmamalıdır. Bizansə burda hər şey şeydən başlamalıdır. Düzgün düzgün Hissun, sən düzgün valideyndən danışmalısan düzgün formada. Sən məsələn indi qəlb düşmüsən. Ümumiyyətlə bütün idman növlərimizdə komanda idmanı öyrədlər. Həndbolu götür, basketbola götür. Basketbolu təzə-təzə başlayıb dirçəlməyə də indi yaxşı indi nəsa maraq azı var. Bax basketbolda, həndbolda, voleybolda, nə bilim 30-lıq əkdi. Yox sevəyisində bu dəqiqə. Yəni basketbol çıxar. Voleybolda, yəni karatenka, Əli -lı, Həsənov o vaxtlar yox, yoxdur heç nə. İrəliləyiş yoxdur. Azərbaycanlı sırf Azərbaycanlı, yəni qızlar yoxdur. Biz komanda oyun növləri sevirik. Hendbolda iki hendbol var, var, yox deyəc bilmirik. Yəni kişi voleybolu və başqa aparatlı çox zəif vəziyyətdədir. Komanda idman növlərində biz yenə egodadı və. Səfırdan egodadı. Həm həm acil dartma özünə. Dedim uşağı kimi də verə alladım özüm keçin vurdum. Teryaninin e bir dənə qəşəng sözü var. Elə o yanda yekunlaşdır. Soruşublar ki, sən futbolçu olmasaydın, professional futbolçu olmasaydın kim olardın? Deyir, həvəskar futbolçu. Hmm. Yaxı orda pul yoxdur, sad orda futbol var. Hmm. Okei. Okay. Deyicə meğanda qafiyə yaxşı bağlanır bu gün də Samir yaxşı bağladı Berkan sponsorluğu ilə. Bugünkü podkastımızı onu da bağlayaq. Berqa üçün bir ödəsə bilər və sakitdəsin. <laughs> <laughs> Çox gərginiz bu günləri. Öpürəm. Çao. Çao.